Masalı Biyoloji Dövlət Klinikasına hoş gəlmisiniz. Klinikamız Cənub regionunda icbari tibbi sığorta ilə əməkdaşlıq edən ilk özəl klinikadır. Bəs vətəndaşlarımız icbari tibbi sığorta özəl xidmətlərdən Masalı Biyoloji Dövlət Klinikasına necə istifadə edə bilərlər? Bunun üçün onlar təbbin tabeliyindəki dövlət səhiyyə müəssisələrinə yaxınlaşmaqla klinikamıza tibbi göndəriş vərəqəsi əldə etməlidirlər. İcbari tibbi sığorta ilə Masalı Biyoloji Tələbat Klinikasında MRT və KT xidmətlərindən istifadə edə bilərsiniz. İcbari tibbi sığorta ilə Masalı Biyoloji Tələbat Klinikasında cərrahi tibbi xidmətlərdən istifadə edə bilərsiniz. İcbari tibbi sığorta ilə klinikamızda travmatoloji, neyrocərrahiyyə və uroloji cərrahi tibbi xidmətlərdən istifadə edə bilərsiniz. Travmatoloji cərrahi xidmətlərimizə daxildir. Artroplastika cərrahiyyəsi, but çanağı və diz oynağının endoprotezi, çiyin oynağının endoprotezi, but sümüyü boyun sınığının endoprotezi, but displaziyaları, həmçinin artroskopiya cərrahiyyəsində Minsk yırtığı, ön çarpaz bağ qopuqları, əl cərrahiyyəsi, vətər plastikası, impeachment sindromu, bununla paralel konservativ müalicə ilə anadan gəlmə əyri-ayrılıq, but çanaq oynağının çıxıqları, artrozlar və s. xəstəliklər müalicə edilir. Klinikamızda icra edilən uroloji cərrahi əməliyyatlara böyrək, CD kisəsi və prostatın açıq və laparoskopik cərrahiyyəsi, kəsiksiz böyrək daşının lazerli əməliyyatı, tək kəsiklə böyrək daşı əməliyyatı, prostat böyüməsinin kəsiksiz əməliyyatı, CD axar daşlarının lazerlə parçalanması, prostatın biopsiyası və s. həyata keçirilir. Xəstələndim, narahatlıq hiss elədim. Şəhər mərkəzi xəstəxanasına müraciət elədim. Həkimlər mənə əməliyyat olunmağımı məsləhət gördülər. Mən də tibbi sığorta vasitəsilə, göndərişlə bioloji təbabət klinikasının masalı filalına müraciət elədim. Artıq bu gündən mən işə qayıtmışam. Uşaq deyə həyatda fizol oynayırdı. Bəs necə oldu, uşaq yerə dəydi. Dəydi, bir də gördü ki, bu deyir ki, mənim bu ağlayır da, mənim qolum ağlayır. Təbabət klinikaya müraciət elədik, uşağı əməliyyata götürdülər sığorta ilə. Soğurta ilə əməliyyata götürdük, uşağı əməliyyat elədilər. Şükür Allaha, indi yaxşıdır. Masalı Biyoloji Təbiət Klinikası vətəndaşlara tibbi xidməti daha əlçatan etmək üçün imkanlarını durmadan genişləndirir. Belə ki, biz son nəsil tibbi cihazlar və avadanlıqları tətbiq etməklə vətəndaşlarımıza daha keyfiyyətli tibbi xidmət verməyi hədəfləyirik.